Salam, axşamınız xeyir gənclər. Gəncəm efirdədir. Yeni il artıq 2 gün qalıb. Bu nə deməkdir? Deməkdir ki, artıq gənclər yeni il üçün hədəflərini seçməli və bu hədəflərə çatmaq üçün addımlar atmağa başlamalıdır. Gənclər yeni ilə hansı hədəflərlə girir? Bir gənc il ərzində planlarını həyata keçirmək üçün məqsədlər siyasını necə tərtib etməlidir? Bax, bugün bu mövzunu ətraflı müzakirə edəcəyik. İndi isə mövzu ilə bağlı sujetimiz var. Sujetdən dərhal sonra isə mövzumuza qonaqlarımızla birlikdə qaldığımız yerdən davam edəcəyik. Artıq yeni ilin gəlməsinə saylı günlər qalıb. Gənclərin, xüsusilə də tələbələrin bayramı sevməsinə əsaslı səbəb olaraq tətil günlərini qeyd edə bilərik. Gəlin gənclərimizlə də yeni ildə qalan köhnə düşüncələrini və yeni planlarını dinləyək. Uzun müddətli iş və dərs mövsümünün sonuna yaxınlaşanda hər birimiz tətilin başlanması üçün gün sayırıq. Bütün işlərimizi bu tətilə sığışdırmağa çalışırıq. Dostlarımız və ailəmizlə zaman keçirmək, danışmaq, bədi kitablar oxumaqla, sosial şəbəkələrdən istifadə etməklə biz tətilimizi çox gözəl keçirə bilərik. Və həmçinin də konsertlərə və muzeylərə getməklə tətili ideal dəyərləndirmək olar. Həmrəylik qədim zamanlardan insanların birliyini təsvir edir. Biz bunu müxtəlif dastanlardan, tarixi kitablardan açıq aydın görə bilirik. Mən bir gənc və xüsusilə tələbə olduğuma görə çox zaman tətil günlərində öz evimizdə deyil, tələbə evində zaman dostlarımla daha çox keçirməli oluram. Ancaq yeni ildə havaların soyuq keçməsi səbəbi ilə biz zamanı evdə keçirməli oluruq. Bu zaman isə yeni il hazırlıqları edirik, yeni il olqası qururuq və yaxud da ki, müxtəlif filmlər izləyirik. Yəni filmlər yeni ildə ən çox daha çox Santa Claus, Evdə Tək filmi izləyirik və bu filmlər isə bizim həyatımızda rənglər qatır. Havaların soyuması insanların tətil günlərini daha çox evdə zaman keçirmələrinə səbəb olur. Nəticədə isə daha çox zamanımızı film izləməyə sərf edə bilirik. Bayram günlərində gənclər havaların soyuq olması nəticəsində istirahətini evdə keçirir. Müəyyən filmlər izləməklə, oyunlar oynamaqla tətil günlərini rəngarəng və maraqlı hala gətirirlər. Təbii ki, tələbə olaraq daha çox ailə evində tələbə həyatı keçirmək daha gözəldir. Çünki ailə ortamı tam bir başqadır. Yəni, bunlar isə müvəqqəti bir prosesdir də, yəni tələbə həyatı. Gənclər günə xüsusi olaraq bir-birlərinə hədiyələr alır, dostlarına və ətrafına qarşı diqqət və qayğısını göstərir. Qarşındakı insanın hansı zövqdə olduğu və hansı hədiyələri daha çox bəyəndiyini bilməlisən və yaxud da ki, bəzi ailələrdə hazır hədiyələr olur, onları alırlar uşaqlara. Günündən asılı olmayaraq, hər zaman dostlarla əyləncəli, mehriban, sevgi və həyat dolu günlərin yaradılması diləyi ilə həmrəlik gününüz mübarək. Mənim fikrimcə yeni il tətilində ən yaxşı edilməsi ideal olan şey kitab oxumaqdır evdə qalanda. Düzdür, indi internet çağındayıq, çox insan kitab oxumağa üstünlük vermir, amma yenə də nə qədər az da olsa, nadir tapıntı da olsa var. Kitab oxumaq məncə vaxt ən yaxşı keçirməyin yoludur. Bundan başqa ailə ilə evdə qalanda masaüstü oyunlar, söz oyunu, əyləncəli vaxt keçirməyin yollarıdır. Qış düşərgələri, qış kampları olur. Gənclərə məsləhət görərdim ki, qış kamplarını, qış düşərgələrini geçsinlər, vaxtlarını daha yaxşı keçirmiş olarlar, əylənərlər. Bundan başqa dostlarla şənliklərə getmək, bilirik ki, yeni il tətilində xüsusi şənliklər olur. Onlara iştirak etməyi məsləhət görərdim. Yeni ildə insanların bir-birinə hədiyələr verməsi onlara göstərilən diqqət və qayğının göstəricisidir ki, bu da insanlarda yeni düşüncələrin yaranmasına səbəb olur və xoşbəxt həyatın təməlini qoyur. Yeni ilə xoş diləklərlə. Bəli, mövzumuza başlaya bilərik. İndi isə istəyirəm qonaqlarımızı təqdim edeyim və mövzumuza başlayaq. Bugünkü mövzumuz da hər zaman olduğu kimi maraqlıdır. İlk qonağımız Rövşən Hüseynov, Beynəlxalq TESOL TKT sertifikatlı ingilis dili müəllimi. Digər qonağımız isə rəssam Fatma Həmzəyeva. Salam, xoş gəlmisiniz. Necəsiniz? Sağ olun. Bildiyimiz kimi artıq yeni ilə 2 gün qalıb və çox həyəcanlıyıq. Ümumiyyətlə 2023-də nələr etmişik, hansı uğurlar əldə eləmişik, hansı səhvlər eləmişik, bunları göz önünə gətiririk və nəzərdən keçiririk ki, 2024-də artıq yeni bir səhifə açaq, 2024-də yeni hədəflərimizi qarşımıza qoyaq və uğur qazanaq. Rövşən bəy, istəyərdim ki, ümumiyyətlə 2023 sizə nə qatdı, necə hiss edirsiniz? Bu haqqda bizə biraz məlumat verəsiniz. İlk növbədə dəvətiniz üçün təşəkkür edirəm. 2023-cü ili biz götürsək, öz şəxsi inkişafımda mən 3 və ya 4 beynəlxalq sertifikat əldə etdim.
hansı ki bu dünyada tanınmış sertifikatlardır. Cambridge Universiteti tərəfindən verilən və düşünürəm bu imtihanları verdikdən sonra öz müəllimlik sahəmdə daha da inkişaf etdim. Dərslərin keçirilməsi baxımından, tələbələrlə münasibət baxımından və amma bütün məqsədlərimi əldə edə bilməsəm də müəyyən bir qismini 2023-cü ildə əldə edə bildim və növbəti ildə də təbii ki başqa bir hədəflər və planlar dayanır qarşıda. Əla. Fatma xanım, bəs siz də yeni il hədəfləriniz necədir? Ümumiyyətlə yeni il abhavasını necə qarşılayırsınız? Yeni il mənim üçün xüsusi bir önəm kəsb edir. Niyə? Çünki bu əsasən mənim üçün təqvimin dəyişməsi, yeni şansların, yeni məqsədlərin formalaşması kimi görünür qarşımda. Və düşünürəm ki, ildən ilə daha da təkmilləşirik, daha da formalaşırıq, istəklərimizə daha yaxşı, daha asan yollarla çatmaq mümkündür. Və bunun üçün də düşünürəm ki, 2024 uğurlu gələr hər birimiz üçün. Fatma xanım, ümumiyyətlə 2024-dən gözləntiləriniz nələrdir? Gözləntilərim çoxdur, çünki il üstünə il gəlir, qeyd etdiyim kimi və bunlar bizim təkmilləşməyimizə daha da böyük yollar açır. Qarşıda bir sıra məqsədlərim var, onlara çatmağı düşünürəm 2024-də və ilin sonuna düşünürəm ki, daha yaxşı əminliklə deyərəm ki, mən nailiyyətlərimi, məqsədlərimi çatmışam artıq. Bəli, Rövşən bəy, bəs geridə qalan 2023-cü il sizə nə qatdı? Hansı pis və yaxşı xatirələrlə sizin yaddaşınızda qaldı? Müsbət xatirələrlə yada qaldı, çünki il başlayandan bəri demək olar ki, öz hədəflərimi üzərində işləməyə başladım və yanvar ayında başladım. Demək olar ki, sentyabr ayına qədər beynəlxalq müəllimlik sertifikatına aid bir neçə sertifikatlar əldə etdim. Sırf bunun üzərində işlədim və düşünürəm, həqiqətən də çox uğurlu alındı və eyni zamanda öz şəxsi inkişafıma aid bir neçə kitablar oxudum və yeni insanlarla tanış oldum və ümumilikdə götürsək 2023-cü il çox uğurlu oldu. Ümumiyyətlə, Fatma xanım, bildiyimiz kimi hər il qarşımıza müəyyən məqsədlər qoyduq və il ərzində də o məqsədlərimizə çatmaq üçün çox səylə çalışırıq. Ümumiyyətlə, 2023-cü üçün qarşınıza qoyduğunuz məqsədlərə çata bildiniz mi və bu məqsədlərə çatmaq üçün nələr etdiniz? Çox yaxşı sualdır bu. Və düşünürəm ki, qarşıma qoyduğum məqsədlərin bir qismə çatmış oldum və digər hissəsi növbəti il üçün qaldı və qarşımda daha da onu yaxınlaşdırdım özümə, hiss etdim ki, mən bunu bacararam. 2024 üçün məqsədlərim var və bu əsasən xarici ölkələrə səfərim barədədir. Düşünürəm ki, Rövşən müəllimlərin ingilislərimi təkmilləşdirdikdən sonra bu məqsədlərimə daha da yaxından çataram. Bunun üçün səbirsizlənirəm. Bəli, ümumiyyətlə bu ildə hər birinizə sual vermək istəyirəm bu sualları. Rövşən bəy, ilk olaraq sizdən başlamaq istəyirəm ki, bu ildə belə deyim, gözlənilməyən xoş hadisələr baş verdi mi? 2023-cü il mənim üçün daha stabil keçdi, amma digər illəri nəzərə alsaq, digər illər mənim üçün daha biraz keçmiş illər, daha fərqli oldu. Hansı ki, heç gözləmədiyim anda mən təklifələr əldə etdim və beləliklə də Avropaya getməli oldum. Amma 2023-cü ili götürsək daha çox stabil keçdi və özlərimdə işlədim. Bayaq vurğuladığım kimi öz şəxsi inkişafımla məşğul oldum. Amma ümid eləyirəm 2024-cü il digər illər kimi daha rəngarəng olar. Çünki bir neçə qarşıda hədəflər var. Hansı ki, yenidən Avropaya geri dönmək, yenidən orada fəaliyyətimi davam etdirmək. Ümid eləyirəm 2024-cü il daha rəngarəng keçər. Bəli, Fatma xanım, ümumiyyətlə sizinlə söhbətlərimizdən belə deyim, tutduğum bir nüans oldu ki, siz könüllü fəaliyyətləri ilə xaricdə iştirak etmişsiniz. Ümumiyyətlə bu baxın, xaricdə belə deyək də tələbə olmaq, xaricdən uzaq olmaq necə bir hisdir? Ölkəmizdən uzaq olmaq. Çox fərqli hissdir, çünki fərqli mədəniyyətlərlə, fərqli insanlarla tanış olursunuz bu zaman. Amma ki, əsas özəllik odur ki, öz xalqımızın mədəniyyətini oraya aparmaq özümüzlə birlikdə və bu çox möhtəşəm bir şeydir. Apara bilmişdiniz bu mədəniyyət? Əlbəttə, aparmışdıq özümüzlə. Bunu həm fiziki cəhətdən aparmışdıq, həm də öz rəqslərimiz, oyunlarımız, şeirlərimizdən aparmışdıq. Qeyd etmək istəyirəm ki, İrlandiyada təcrübə keçdim mən və Türkiyədə. Bu zaman özümüzlə milli adət-ənənələrimizi əks etdirən süvenirlər, qidalar və şirniyyatlar özümüzdən aparmışdıq. Çünki onların ağız dadından fərqli olan bir şeylərdir. Həqiqətən də bizim özümüzə məxsus adət-ənənələrimiz çox maraqlıdır və digər ölkələrdən də çox fərqlənir. Mövzumuz həqiqətən maraqlı davam edir, ancaq indi bizim fasiləmiz var. Fasilədən qayıtdıqdan sonra isə gözəl musiqi nümunəsi ilə söhbətimizə qaldığımız yerdən davam edəcəyik.
Bir almanın yarısı, biri sensen biri ben. Bir almanın yarısı, biri sensen biri ben. Genç ceylan yavrusu, biri sensen biri ben. İki ceylan yavrusu, biri sensen biri ben. Gel bir dünya kuralım, başka kimse olmasın. Gel bir dünya kuralım, başka kimse olmasın. Uşak oynasın, bir kız bir oğlan, iki uşak oynasın. Açan her gözel gülün, biri sensen biri. Kafesteki bülbülün, biri sensen biri ben. Kafesteki bülbülün, biri sensen biri ben. Gel bir dünya kuralım, başka kimse olmasın. Gel bir dünya kuralım, başka kimse olmasın. Bir kız biri oğlan, iki uşak oynasın. Bir kız biri oğlan, iki uşak oynasın. Sağ olun, teşekkür edirik gözəl ifa üçün Rabil bəy. Artıq yeni ilə 2 gün qalıb, istəyərdim ki yeni ilə bağlı təsiratlarınızı eşidək. Mən də bütün xalqımızı qarşıdan gələn yeni il münasibəti ilə və dünya Azərbaycanlılarının həmrəyli günü münasibəti ilə ürəkdən təbrik edirəm. Bu yeni ildə xalqımıza ən gözəl ruzilər, ən gözəl bərəkət arzu edirəm. Hər birimiz üçün düşərli olsun, yeni işlər, yeni layihələr, əlbəttə sizlərin də işinizdə uğurlar və əlbəttə ki, bu gözəl kanalın bütün rəhbərliyinə və bütün işçi heyətinə minnətdarlığımı bilirəm. Çox sağ olun, təşəkkür edirik. Bəli, biz daha sonra sizi gözəl ifalarınızla bir daha qarşılayacağıq. İndi isə təşəkkürlərimizi bildiririk. Mən sizə sual vermək istəyərdim. Ümumiyyətlə, baxın, yeni il dünyanın hər bir yerində keçirilir. Fərqli mədəniyyətlər, müxtəlif ənənələr. Ancaq bununla yanaşı, bəzi tələbələrimiz də xaricdədir. Xaricdə yeni ili keçirdilər. Ümumiyyətlə, bu necə bir hissdir, qürbətdə olmaq hissi? Yeni ili başqa digər ölkələrdə qarşılamaq çox mükəmməl bir hisslərdir həqiqətən. Çünki siz fərqli bir adət-ənənə görürsünüz, fərqli bayramı qeyd etmə nümunələri görürsünüz və bu sizi daha da həvəslə edir yeni il qabağı. Və mən 2020 və 2021-ci illərdə yeni ili Avropada qarşıladım. Bütün şəhər, bütün insanlar yeni il havasına boyanır və siz küçələri gəzdikcə və fərqli bir yerlərə getdikcə mükəmməl qarşınıza binalar çıxır, insanlar çıxır və fərqli mədəniyyətlər, bəli. Və eyni zamanda əgər öz olduğunuz ölkədə yeni ili qeyd etmək istəmirsinizsə də və asanlıqla siz başqa bir ölkəyə gedib orada da qeyd edə bilərsiniz. Və düşünürəm yeni ili digər ölkələrə keçirmək gənclər üçün mükəmməl bir təcrübə olardı. Çünki onların gücünə daha da bir güc qatır orada yeni ili qeyd etmək. Fatma xanım, ümumiyyətlə, qürbət ölkədə yaşamaq necə bir hissdir? Orada biz Azərbaycanlı olaraq öz birliyimizi nümayiş etdirə bilirikmi? Bəli, düşünürəm ki, öz birliyimizi, həmrəliyimizi nümayiş etdirə bilirik. Mən yaşadım və Türkiyədə oldum. Bizim mədəniyyətlər çox yaxın olsa da bəzi fərqliliklər var idi. Amma ki, orada Azərbaycanlı gənclərlə görüşdüm. Orada necə həmrəy olduğumuzun fərqinə vardım.
Düşünürüm ki, farklı hisslerdir bunlar her biri ve çok önemli bir şeylerdir. Xarici, qürbət ölkədə bizim soydaşlarımızın həmrəy olmağı. Bəli, Rövşən bəy, bəs siz bu yeniliyi xaricdə olduğunuzu qeyd etdiniz. Ümumiyyətlə, xaricdə bu həmrəylik hissini görmüşdünüzmü? Təbii ki, öncəki illərlə müqayisədə son zamanlarda tələbələrin birliyi, həmrəliyi özünü bir üzə göstərir və daha tez-tez tələbələr bir araya gəlməyə başlayırlar. Söhbət Azərbaycanlı tələbələrdən gedir və təəssüflər olsun ki, 2020-ci ildə karantin dövrü olduğu üçün və biz bir araya toplaşa bilməmişik. Sadəcə öz evlərimizə qeyd etmişdik. Amma ümumiyyətlə baxdıqda birlik hiss olunur. Bu istər Qarabağ həqiqətlərinin dünyaya çatdırılmasında, istər digər tədbirlər zamanı, yəni tələbələr bir araya toplaşırlar, Azərbaycan mədəniyyət günləri keçirilir və həmrəlik günü qeyd olunur. Təbii ki, hiss olunur. Rövşən bəy, ümumiyyətlə xaricdə həmrəyliyimizi bildirən bir məqamla rastlaşmısınızmı? Yeməklərdə belə deyək. Ümumiyyətlə, qürbətçilik çəkdiyimiz məqam hansılar olub? Yemək yoxsa vətən sevgisi? Məncə, hər ikisi də olub. Beynəlxalq layihələrə biz gedən zaman Azərbaycanı təmsil edəndə orada mədəniyyət günləri olurdu. Və hansı ki, biz orada Azərbaycanın mətbəxini, Azərbaycanın musiqisini, Azərbaycanın mədəniyyətini onlara təqdim edirdik. Və 10-15 ölkə arasında həqiqətən Azərbaycanın mətbəxi fərqlənirdi. Və xatırlayıram, bütün digər ölkə nümayəndələri bizim stola gəlirdilər Azərbaycan təmlarından dadmaq üçün və bu da Azərbaycanın mətbəxinin, mədəniyyətinin fərqliliyini göstərir. Onların bizim tarixlə necə maraqlandığını, bizim mədəniyyətlə, musiqilə necə maraqlandığını və tədbirdən sonra bizə yaxınlaşıb bərabər sualların soruşması həqiqətən göstərirdi ki, Azərbaycan sıradan bir deyil, yəni fərqli bir mədəniyyətə sahib bir ölkədir. Fatma xanım, ümumiyyətlə, xaricdəki tələbələr Azərbaycanın hansı adət-ənənələrini qoruyub saxlaya bilirlər? Mən bunu əsasən rəqsdə göstərə bilərəm, deyə bilərəm ki, hər hansı bir tədbir olduqda mütləq şəkildə rəqs orada olur və bizim musiqi alətlərimiz mütləq şəkildə gedib xarici ölkələrə çatıb artıq və bizim musiqilərimiz, bizə xas olan o notlar, hər biri orada səslənir. Bu, mənim üçün çox bir fəxri hissidir, bizim mədəniyyətimizin xarici ölkələrdə təbliğ olunması. Rövşən bəy, ümumiyyətlə, yeni ildə bilirik ki, tələbəlik həyatı biraz çətindir, xüsusilə də yemək cəhətdən. Ümumiyyətlə, yeni il axşamı xaricdəki tələbələrin süfrəsində daha çox nələr olur? Biz orada olan zaman çalışırıq Azərbaycan, ənənəvi Azərbaycan yeməklərindən bişirək və mənim dostum, hansı ki, biz bir evdə qalırdıq və o yaxşı bir yemək bişirə bilirdi və Azərbaycan yeməklərindən bişirdi və eyni zamanda yerli mətbəxin, yəni xarici ölkənin təmlarından da biz almışdıq və çalışırdıq ki, ənənəyə sadiq qalaq və Azərbaycan mətbəxindən biz yeni il günü istifadə etdik. Olduğumuz məkandan və yaxud da ki, mühitdən asılı olmayaraq sizin fikrinizcə gənclərimiz qoruyub saxlaya bilirmi? Düşünürəm, xarici gedən zaman daha çox inteqrasiya etməyə çalışır gənclər. İstər dil baxımından, istər mədəniyyət baxımından, istər geyim baxımından. Çünki yerli insanlardan, yerli xalqlardan fərqlənmək biraz onları kənarlaşdıra bilər cəmiyyətin inteqrasiyasından. Ona görə gedən zaman xüsusi günlərdə təbii Azərbaycan mədəniyyətini göstərmək normaldır. Düşünürəm, inteqrasiya etmək daha yaxşı olar, amma xüsusi günlərdə yəni, Azərbaycan mədəniyyətini göstərmək daha normaldır. Bəli, bu mövzunun daha, belə deyim, maraqlı qolları var, maraqlı tərəfləri var, geniş bir mövzudur, hamısına toxunacaq bir-bir. Ancaq indi isə bizim istedadlı gənc sujetimiz var, müxbirimiz Lalə Bağırova. Baxaq görək, bugün hansı istedadımızı tanıdıb? Həyatın hər anını öz fotoaparatları ilə yadda saxlayan fotoqraflar bizə ən gözəl xatirələrimizin sonsuz yaddaşını, yeni şəkilləri bəxş edir. Ancaq bu peşənin sahiblərinin də işi elə asan olmur deyəsən. Gəlin işin detallarını gənc fotoqrafdan öyrənək. Evdə mən rəssamlığa yönəldirdilər. Üç il rəssamlıq oxumuşam, amma sonra telefondan çəkirdim, bir müddətə foto ilə məşğul olmuşam. Sonra fotoqraf daha incəliklərini başa saldı və öyrətdi. İndi hal-hazırda
Çox da yox, amma özümə hardasa güvənirəm. Fotoqraflar tarixi anları yaddaşa həkk edənlərdir. Bu keçmiş xatirələri qorumaq, sahib çıxmaq və o sənəti gələcək nəslə çatdırmaq üçün də əllərindən gələni edirlər. Müsahibin sözlərinə görə fotoqraf yanında öz qolları var. Məişət, jurnalist, incəsənət, texniki fotoqrafiya. Bunların hamısının özünün müəyyən çalarları var. Ancaq biz şəkil çəkdirəndə onun çətin tərəflərini görmürük. Ən yaxşı o işin mütəxəssisi bilər. Asan tərəfi budur. Amma bu etaba qədər, indi çox adam deyir, neyinirsən ki, sən şəkil çəkirsən. Amma bu etaba qədər olan etaplar var ki, duruş olsun, baxış olsun, fokus deyirlər də ona, rakus olsun. Yəni, sonuncu etap budur. Amma çox adam deyir, işin asandı sənin, elə neyinirsən, çəkirsən. Amma o çəkəndə də ona, əgər onu istifadə edirsənsə, sən onun məsuliyyətini dərk eləməsən. Çünki bu şəkil getdi. Bir ömür o uşağın xatirəsidir, keçmişidir. Bunun məsuliyyətini dərk eləyərək o aparatı işə salmaq lazımdır. Çox adam deyir, uşaqla işləmək çətindir sizdə, amma yox. Yəni, müştərilə işləmək daha çox çətindir. Yəni, valideyn həmişə istəyir ki, uşağı daha yaxşı olsun, daha yaxşı olsun, amma uşaqdır bu, bu. Yəni, sənə nə poza verə bilər ki? Yəni, təbii kadrını biz bacardığımız qədər çəkirik və müştəriyə də aşılamaq istəyirik ki, yəni, gözləməyin ki, bu uşaq yəni sizin istədiyiniz fokusda, yəni görünüşdə görsənsin, yəni bu uşaqdır, bunun təbii kadrı olmalıdır. Yəni yavaş-yavaş da hiss edirəm ki, müştərilərimiz özləri də tələb edirlər ki, təbii kadrlarını çəkin. Son vaxtlar artıq insanların müxtəlif dekorlarla studiyada şəkil çəkdirməyə marağı daha çox artıb. Hətta bunun üçün ən yaxşı fotoqraf axtarışında olurlar. Bir neçə ay qabaqdan növbə götürürlər. Bu da hər şeydən öncə keyfiyyətli iş görməkdən irəli gəlir ki, peşəsini sevən hər kəs işini də yaxşı görər. Gənclər, belə deyim, bizdə çox adam, misal üçün, gəlir, müraciət edir iş barədə ki, yəni mən də fotoqraf olmaq istəyirəm. Yaxşıdır, amma yaxşı olar ki, çox şey göstəriş naminə yox. Həvəsi nəyədirsə onu görsün, misal üçün. İnsan öz bildiyi sahə üzərində işləsə, məncə, mənim özüm misal üçün. Yəni, bildiyim sahədə sevərək işləyirəm işimi, misal üçün, bəyək dedi çətinliklər nədir. Çətinliklərə də yəni, sevərək çəkirəm. Çünki o sondakı o kadr, sondakı o gülüş təbəssüm işinin elə bil keyfiyyətini göstərir, o çətinliyi yaddan çıxır. Bəli, mövzumuza qaldığımız yerdən davam edirik. Təhsil bölməsi tərəfdən qalmışdıq. Fatma xanım, istəyirəm sizə bir sual verim. Siz layihələrlə xaricə getdiyinizi qeyd etdiniz. Ümumiyyətlə, bu layihələrin məqsədi nədir? Gənclərimiz bu layihələri necə tapmalı və necə qeydiyyatdan keçməlidir? Demək istəyirəm ki, bu layihələr əsasən gənclərin inkişafı üçün nəzərdə tutulub, dünya görüşünün artması, mədəniyyətlər arası əlaqələrin gücləndirilməsi. Və bu layihələr hər kəsin ixtisasına görə dəyişir, maraq dairəsinə görə və gənclərə tövsiyə etmək istəyirəm ki, müraciət etdikləri an əsasən öz maraq dairələrinə uyğun layihələri seçsinlər və onlara müraciət etsinlər. Həm daha çox məlumat əldə etmiş olarlar, həm də ki, zamanlarını çox axıcı şəkildə keçirmiş olarlar. Bu layihələrə necə müraciət etmək olar? Müxtəlif qruplar, Facebook, Instagram qrupları var ki, bunlar xaricdə təcrübə və könüllülük proqramları haqqında məlumatlar paylaşılır. Və onların forumları olur, müraciət edirsiniz və siz seçildiyiniz təqdirdə sizə geri dönüşlər olur. Bu zamanda siz faydalı şəkildə bundan yararlana bilirsiniz. Mövzular da qeyd etdiyimiz kimi çox fərqlidir. Çalışmaq lazım ki, seçəndə çox seçici olaq bu mövzuda da. Rövşən bəy, ümumiyyətlə bir gənc olaraq deyə bilərəm ki, hər il qarşıma bir məqsəd qoyuram ki, bu il mütləq xaricə gedəcəm, hər hansısa bir layihədə iştirak edəcəm. Ancaq təəssüflər olsun ki, bunu hər bir gənc bacarmır. Ümumiyyətlə bu qarşımıza yeni ildə qoyduğumuz bu hədəfə çatmaq üçün nələr etməliyik? Düşünürəm, ilk növbədə yəni əzmkar olmaq lazımdır. Məqsədlərə doğru inanma adımlamaq lazımdır və öz istəklərinizə uyğun yollar axtarmaq lazımdır. Və böyük məqsədlər qoyub özünüzü həvəsdən, ruhdan salmaq olmaz və kiçik məqsədlər qoyursunuz və o məqsədə çatana kimi əzmlə çalışırsınız. Tutaq ki, bir çox gəncin məqsədi xaricə təhsil almaqdır və bu onlara böyük görünə bilər, amma bu məqsədləri kiçik hissələrə bölmək daha düşünürəm məqsədə uyğun olar. İlk növbədə dil öyrənməkdən başlasınlar. Dili yekunlaşdırandan sonra beynəlxalq imtahanlar versinlər və daha sonra dil sertifikatını əldə etdikdən sonra xaricə təhsil üçün müraciət edə bilərlər.
və məqsədlərinə gedən yolda bir çox çətinliklərlə qarşılaşır gənclər və bu onları həvəsdən salır. Amma motivasiyaları itsə belə davamlılıqları saxlamalıdırlar. Çünki bütün məqsədlərə gedən yol asan əldə edilmir. Yəni bir çox çətinliklər çıxır qarşılarına və bu çətinlikləri dəf edən, bu çətinliklərə yəni qalib gələn gənclər öz istəklərinə sonda nail olur. Amma çox təəssüflər olsun ki, 10 nəfər ingilis dili öyrənməyə başlayır. Bunların yalnız 2 və 3-ü öz məqsədinə nail olur sonda. Amma digərləri qarşılarına çıxan ilk çətinlikdə həvəsdən düşürlər. Və həvəsdən düşməmək sona qədər mübarizə aparmaq lazımdır. Bəli, Rövşən bəy, bir nüans marağımı çəkdi. Fatma xanım qeyd etdi ki, layihələrə xüsusi sənədlər var ki, onları toplayıb təqdim etmək lazımdır ki, qəbul alasan. Ümumiyyətlə, baxın, biz bilirik ki, motivasiya məktubudur, CV-lərdir. Bunlara çox diqqətlə yanaşmaq lazımdır ki, bəzi nüansları var ki, onlara biz toxunmalıyıq ki, həqiqətən intervyuya, belə deyim, görüşə çağırıla bilək və təsdiqi ala bilək. Ümumiyyətlə, gənclərimiz, baxın, bu sənədləri toplayarkən və yazarkən nələrə diqqət etməlidir? İlk növbədə layihənin mövzusuna baxmaq lazımdır. Çünki bəzi gənclər olur ki, layihənin mövzusuna diqqət yetirmir və bütün layihələrə müraciət edirlər. Amma bu doğru deyil. Əgər layihənin mövzusu sizə uyğundursa və həqiqətən bu sahədə siz özünüzü inkişaf etdirmək istəyirsinizsə də və bu sahədə digərlərindən fərqlənmə bacarığı varsa, o zaman müraciət edə bilərsiniz. Və motivasiya istək məktubları yazılan zaman orada sizi digərlərindən fərqləndirən məqamları qeyd etmək lazımdır. Çünki bunu oxuyan, yəni hər hansı bir Erasmus'un əməkdaşı və o layihə hər kəsin ki eyni olur da belə deyim fərqlənmək üçün bir yəni, şey yazmalısınız. Yəni xüsusi siz orada öz bacarıqlarınızı vurğulamalısınız. Niyə sizi digərlərindən fərqləndirsinlər? Niyə siz seçilməlisiniz bu layihəyə? Mən düşünürəm tələb olan zaman bir çox layihələrə müraciət edirdim. Layihənin mövzusuna baxmadan və çox təəssüflər olsun ki, rədd cavabları alırdım. Amma daha sonra dərk etdim ki, çox diqqətli yanaşmaq lazımdır. Hansı layihə və bu layihədə məni fərqləndirən nələrdir, ona uyğun istəkmək. Öz ixtisasınıza uyğundur mu? Bəli, ixtisasa uyğun olması daha məntiqə uyğun olar. Çünki siz orada gedən zaman özünüzü inkişaf elətirirsiniz orada və xüsusi bir təcrübə qazanırsınız və eyni zamanda da beynəlxalq sertifikat əldə edirsiniz. Bu mövzuya geniş şəkildə toxunacağıq, ancaq indi bizim fasiləmiz var. Fasilə ayrılmamışdan əvvəl xatırlatmaq istəyirəm ki, yeni ildə qarşımıza qoyduğumuz hədəflərdən və bu hədəflərə çatmaq üçün bizə nələr lazımdır, hansı inkişaf yönümlü layihələr var, bunlardan danışacağıq. İndi isə fasilə ayrılaq, daha sonra isə Rabil bəyin gözəl ifası ilə geri dönüş edəcək. Bu sənə də bekar gezərim, bu sənə
bekar gezelim. Haydi güzelim, şeker ezelim. Bu sene de bekar gezelim. Bu sene de bekar gezelim. Şeker ezelim, bu sene de bekar gezelim, bu sene de bekar gezelim. Teşekkürler Rabil Bey. Çok sağ olun, teşekkürler. Çok sağ olun Rabil Bey, teşekkür ediyoruz. 2024'te esas hedeflerimizden biri de bekar olmaktı. Çok sağ olun, teşekkür ediyoruz. Birazdan sizi yeniden stüdyomuza davet edeceğiz ki güzel ifanızı yeniden dinleyelim. Fatma Hanım, ümumiyyətlə 2024'te karşınıza koyduğunuz inkişaf ve təhsil cəhətdən hansı yenilikler var? 2024'te hedeflerim ve məqsədlerim daha genişti ve düşünürüm ki 2023'te bacarmadıklarımı çata bilmədiklərimi 2024'də çata bilərəm. Bunun üçün demək istəyirəm ki, ən əsas olaraq şərait mənim üçün önəmlidir. Nəyə görə? Çünki sahəm incəsənət sahəsidir və burada mühitin yaradılması mənim üçün çox önəmlidir. Hal-hazırda başlamışam bu prosesə, özümün şəraitimi, mühitimi qurmağa başlamışam. Bu mühit olandan sonra mənə qalır əzm və məsuliyyət. Əzm və məsuliyyətdə olduqdan sonra inanıram ki, məqsədlərimə daha yaxşı çata bilərəm. Bəs ümumiyyətlə 2024-cü ildə siz o əzm və məsuliyyət hissini özünüzdə belə deyək, gücləndirməyi planlayırsınız yoxsa yox? Əlbəttə planlayıram bunu. 2023-də bunun özəlini qoymuşam. Yəni məqsədlərimin içərisində var. Eynən, təməlini qoymuşam və düşünürəm ki, 2024-də ən əsas məqsədlərimdən biri də hətta məsuliyyət və əzmi formalaşdırmaq, sonra məqsədlərimə çatmaqdır. Rövşən bəy, ümumiyyətlə biraz əvvəl biz layihələrdən danışırdıq. Mən sizə sual vermək istəyirəm ki, beynəlxalq layihələrdə iştirak etmək gənclərin inkişafını hansı yöndən dəyişir? Gənclərə çox xeyri var bu tip layihələrin. Tamamilə onların dil bacarıqlarının inkişaf etdirilməsi baxımından, gənclərin dünya görüşünün inkişafı baxımından, müxtəlif mədəniyyətlərə tanış olması baxımından fikirləşirəm gənclər bu tip layihələrdə iştirak etsələr çox böyük yəni üstünlük əldə etmiş olarlar. Çünki bir çox gənclər tanıyıram. Bu tip beynəlxalq layihələr vasitəsilə özlərinin çox sürətlə inkişaf elətiriblər və istər dil baxımından, istər dünya görüş baxımından və hətta bir neçəsi müxtəlif universitetlərdə təhsil alır xaricdə və hansı ki bu layihələr vasitəsilə onlar bu geniş məlumat əldə ediblər. Fatma xanım, ümumiyyətlə siz dediniz ki, 2024-də öz sahəmi genişləndirmək istəyirəm. Bəs sahənizlə bağlı qarşınızdakı əsas məqsəd nədir? Siz bildiyimiz qədər rəssamsınız, heç sərgi keçirməyi düşünmüşsünüz? Əslində bu ideya mənim beynimdə var. 2024 üçün düşünürəm. Bunun üçün mühiti formalaşdırmalıyam və Gəncəni daha yaxşı tanımalıyam ki, Gəncədəki insanların, əhalinin marağı nədir? Çalışmalıyam ki, bu sahədə mən bir məhsullar istehsal edim, onlara rəsimləri bu sahədən təqdim edim ki, onların maraq dairəsinə toxunsun və əsasən nəsə bir qatqı da ola bilin. Bundan əlavə məqsədlərim var ki, Gəncədə əsasən regionlar üzrə fokuslanıram ki, regionlarda incə sənəti daha da inkişaf etdirmək. Bu sahədə düşünürəm ki, gələcəkdə nələrsə edə bilərik. Bəli, siz bir uğurlu gənc olaraq həqiqətən 2024-də açıq şəkildə öz məqsədlərinizi bəlli edirsiniz, belə deyim. Sizcə bəs gənclərimiz 2024-cü ildə hansı məqsədlərini necə belə deyən yönləndirməlidirlər ki, həqiqətən də uğurlu olsunlar? Necə düşünürsünüz bu mövzu haqqında? Düşünürəm ki, ilk öncə maraq sahəsini tapmaq önəmlidir. Çünki marağımız olmayan bir sahəyə fokuslanmaq bizim zamanımızı itirir. Zamandan geriyə düşürük və itirmiş oluruq burada. Əsasən fokuslanırıq məqsədlərimizə, maraq dairəmizə və qeyd etdiyim kimi əzm və məsuliyyətimizi formalaşdırmağa. Bunlar hər biri olduqda biz artıq qazanın qapağını bağlaya bilərik, gözləyə bilərik ki, orada bişsin və az-az çatırıq o məqsədlərə, proseslərə.
Bəli, həqiqətən də sizə qatılıram. Biz bu mövzunu daha ətraflı müzakirə edəcəyik. Ancaq indi isə bu bayram abhavasını daha maraqlı, daha şən bir şəkildə keçirtmək üçün Rabil bəyin ifasını eşidək, sonra isə qaldığımız yerdən davam edəcəyik. Teşekkürler, çok sağ olun. Teşekkürler Rabil Bey. Elə yeni ilə bağlı buradan təəssüratlarınız necə olardı? Son dəfə eşitmək istəyərdik sizdən. Sonda yenidən mən hər kəsi ürəkdən təbrik edirəm.
her birimize düşerli il olsun inşallah karşıdan gelen yıl. 2024. yıl her birimize uğur getirsin, bol bol naliyet ve elbette ki esas odur ki hoş ovqatımız olsun, ailemizle ve sevdiklerimizle güzel zaman keçirdik. Teşekkürler, çok sağ olun. Teşekkür ederiz. Biz de sizin yeniliğinizi təbrik ederiz ve işlerinizde bol bol uğurlar arzu ederiz. Çok sağ olun, teşekkürler. 2024 düşerli olar. Rövşen Bey, ümumiyyətlə, gənclər 2024-də qarşılarına qoyduqları hədəfə çatmaq üçün nələr etməlidirlər? Gənclər ilk növbədə nə istədiklərini müəyyən etməlidirlər. Çünki artıq öz hədəflərini, istədiklərini bildikdən sonra ora gedən yolda gənclərə nələr lazım olduğunu araşdırmalıdırlar. Bir insan xaricə təhsil almaq istəyir və ilk növbədə məlum olur ki, ona dil səviyyəsi bilmək lazımdır, xarici dil bilməlidir və daha sonra ora sənədlər yığılmalıdır və müraciət olunmalıdır və hədəf qoyub ona doğru ümumiyyətlə getmək lazımdır. Baxın, ümumi baxsaq, yeni il, yeni hədəflər, yeni imkanlardır, amma həqiqətən də böyük bir bilinməzlikdir. Belə deyək də, nə qədər hədəf qursaq, nə qədər planlı olsaq da əvəz yerədir. Ümumiyyətlə, Fatma xanım, bu yeni ildə planlı olmaq nə dərəcədə doğrudur ya da düzgündür mü? Məncə düzgündür, planlı olmaq lazımdır. Sadəcə, bu böyük bilinməzlikdir. Eynən, bilinməzlikdir. Belə bir deyim var ki, ən çox sevdiyim deyimdir ki, əgər xoşbaxt olmaq istəyirsinizsə, gözləntiləri azaltmaq lazımdır. Amma gözləntiləri azaltmaq o demək deyil ki, bizim gözləntilərimiz olmasın. Gözləntilərimiz var, lakin hər iki tərəfi düşünürük, hər iki seçimi düşünürük ki, bu alına bilər və ya alınmaya bilməz. Və planlı oluruq, bu baxımdan hər iki tərəfi düşünürük, hər iki halı düşünürük, davam edirik. Planlı olmaq önəmlidir bu tərəfdən də. Fatma xanım, bəs gənclər yeni ilə artıq keçəndə qarşılarına qoyduqları məqsədlər siyahısına nələr əlavə etmədilər ki, onlar 2024-də və yaxud da ki, sonraki illərdə həqiqətən uğurlu olsunlar? Qeyd edim ki, bu yenə insanın maraq dairəsindən asılıdır və maraq dairəsinə uyğun. Məsələn, mən düşünürəm ki, gənclərin adından buradan çıxış edə bilmərəm, çünki hər kəs individual şəkildə yaranışır bu mövzuya. Mən düşünürəm ki, mənim qarşıda çox yaxşı bir mühitim olsun. Mən insanların maraqlarını daha yaxşı bilim və əzimli məsuliyyətli olum. Rövşən bəy, biz məqsədlər siyahısı tərtib olunarkən qarşımıza qoyduğumuz 3 əsas şərt nə olmalıdır? 3 əsas hədəfin müəyyən olunması və ora gedən yolda nələrin lazım olduğu və əzimkarlıq və davamlılıq. Çünki əzimkarlıq, davamlılıq və motivasiya bunlar olmasa təəssüf ki, bir neçə müddətdən sonra motivasiya itir və istək azalır. Və motivasiya itsə belə davamlılığı qoruyub saxlamaq lazımdır. Çünki bir neçə gənclər tanıyıram, hansı ki onlar çox həvəslə başlayırlar, öz istəklərinə doğru getməyə, amma müəyyən bir müddətdən sonra çətinlik gördükdə artıq yollarından dönürlər. Düşünürəm, davamlılıq, motivasiya və hədəfin dəqiq müəyyən olunması, nə istədiyini bilmək, bunlar çox önəmlidir. Bəli, elə verilişimizin də son dəqiqələrinə yaxınlaşırıq. Fatma xanım, buradan gənclərimizə sözləriniz necə olardı? Gənclərimizə bugünkü mövzumuza səsin demək istəyərdim ki, gələcək hədəflərinə və məqsədlərinə sağlam canla, sağlam addımlara irəliləsinlər. Çünki burada əsas sağlamlıq dayanır və özlərini mükafatlandırmağı unutmasınlar. Hər xoş bir şey, onları sevindirən bir şey, özlərini mükafat kimi qəbul etsinlər və bu yolda əzimli olsunlar. Çox sağ olun, təşəkkür edirik. Rövşən bəy, son olaraq gənclərimizə nələr arzu edərdiniz, nələr demək istəyərdiniz? Gənclərə uğurlar arzu edirəm və öz məqsədlərindən dönməsinlər, hədəflərinə çatmaq üçün əllərindən nə gəlirlərsə etsinlər. Çünki hədəflərinə çatdıqsa artıq bu onları həyata daha həvəsli edir, daha motivasiyalı edir yaşamaq üçün və yeni uğurlara imza atmaq istəyirlər. Və bir daha da hər kəsin yeni il bayramını təbrik edirəm. Çox sağ olun, təşəkkür edirik. Bugün gəldiyiniz bu mövzunu bizimlə bölüşdüyünüz üçün biz də 2024-də sizə uğurlar arzu edirik. Gəldik çatdıq mövzumuzun sonuna. Mən də bugünkü geyimim üçün Star Boutique-ə öz təşəkkürlərimi bildirirəm. Siz də yeni ildə dəbli və gözəl geyimlərə sahib olmaq istəyirsinizsə, Gəncə şəhər Nizam prospektində yerləşən Star Boutique-ə üz tuta bilərsiniz. Əziz və dəyərli xalqım, yeni il münasibəti ilə hər birinizi təbrik edirəm. Bu ildə sizə xoş günlər, uğur və nailiyyətlər arzu edirəm. Bəli, yeni il yeni imkanlar və yeni hədəflərlə dolu bir başlanğıcdır. Bu yolda hər biriniz uğurlar arzu edirəm. Yeriniz mübarək. Sağ olun.